Əşyalar, ya ni səməndən daha yaxşı biləcəksən ki, bahar süfrəsində, bahar fonçasında hansı şirniyyatlar olur. Təbiə, çox gözəl şirniyyatlar olur. Eyni zamanda, yəqin ki, efirdə yayımlanacaq tamaşaçılarımız daha yaxşı görəcəklər. Onda deyim ki, əziz tamaşaçılarımız, xanımlarımız hal-hazırda hər zamankı kimi bayram hazırlığına başlayıblar. Elə elə xanımlarımız var ki, elə evlər var ki, artıq sub tezdən bayram hazırlıqları eyni zamanda bayram ə, tədbirləri evdə hazırlıq işləri gedir. Mən onu deyərdim ki, həqiqət ki, Yusif, əgər söhbət bayramdan gedir, yel gedirsə, Yel Çərşənbəsindən gedirsə, Novruzun gəlişinə hazırlaşırsansa, süfrədə mütləq olmalıdır paxlava, şəkərbura, ə, digər şirnklər də olmalıdı, qoğal olmalıdı. Hərçənd ki bir qədər efirdə olduğum üçün bəzilərinin adını unutmuşam. Belə sən ilk dəfədir efirdəsən, ona görə bir qədər həyecanlısən və bu da çox adəmdir. Amma dem ki, ə, həqiqi bayram süfrəsi çox gözəl olmalıdı. Rəngarəng olmalıdı ki. Təbii ki, ki gözəl olmalıdı şahla. Və biz də, də bayram keçirik. Gəldim ki, əziz tamaşaçılar və bu günlər çalışacağıq. Gəlin biz studiyamızda da bayram əfəl ruhu həsrə yaradaq və elə buna görə musiqiyə daha çox yer verəcəyik. İstinamla vaxt itirmədən Turalın növbəti bir musiqi nömrəsi ilə keçək alaq. Tural və yenidən söhbətimizi davam etdirəcək. Çox sağ olun. Və bir gözəl musiqiləlik, bir musiqi olacaq. Bizim gözəl müğənnimiz Xumar Qadimov və Rpert Varnanın gül mahnısı ilə Hı -hı. hər birinizi salamlayıram. İşdə i̇şte. Gitme günler sen ettin, ettin ben azülim. Gitme günler sen ettin, ettin ben azülim. Oh, oh, oh. Bir zaman tok olmasın, ayakta taşa gülüm. zaman tok Şu günüm Ah, derdini çektim yaman Nazını çekmeye çetin Ah, derdini çektim yaman ah, Nazını çekmeye çetin Ah, sensiz nice yıl ah, Sonu bu mahbetin Bu, öldür, yaşat, Sen siz biz yolundasın Sonubur mahabbetin Yeminli öldür götürsel Yaşa yaşat beni Sen yoxsan diye gülüp yaşatmur və yatmədin Yeminli öldür götürsel Yaşa yaşat beni Sen yoxsan diye gülüp yaşatmur və yatmədin Sıgatar da sen, idare et durulanar geri. Sen sıgatar da sen, sen sevgiden dokun. Şirin mahbularda sen, ah sen sevgiden dokun. Şirin mahbularda sen derdini çektim yaman Nazını sevmeyi içetin derdini çektim yaman Nazını sevmeyi içetin Sensiz nece yol atar Sonu bu mehabbetin Sensiz nece yol atar onu bul, ya beni beni öldür kutu. ya daşı yaşat gün yaşatma öldür ya, benim. ya daşı yaşat, sen yoksan Diyə gülüb yaşatma da hayat məni. Yəni məni öldür götür ya da çi yaşat məni. Sən yoxsan diyə gülüb yaşatma da hayat məni. Çox sağ olun. Təşəkkürlər, təşəkkür minnətdarıq. Çox sağ ol Tural və Tural yola salırıq. Təşəkkür edirik Tural, minnətdarıq. Və xatırladaq, hörmətli tamaşaçılar, RT TV-nin dəstəyi ilə bu günləri e, daxili qoşunların salih hərbi hissəsində və daxili qoşunların yaranması gününə əlaqədar həmdiliyə çərşəmbəsinə qədər möhk bir konsert proqramı olacaq və elə biz efirdən sonra dərhal yönləndicəyik ora. Siz də e, sizə də imkan olacaq ki, məsələ həmin tədbirə, həmin konsert proqramını izləyəsiniz. Bu məqamda istəyirəm keçid alağ e, sorğumuza görə şəhər sakinlərinin nə fikirləşiblər, Yeni Bayram haqqında də bəyləm təbriklərini necə bölüşüblər. Pərvine xanımla gəl birlikdə izləyən sorğumuza yenidən susqumamaq qaydalıq. Artıq baharın nəfəsi hiss olunur. İki çərşənbəni geridə qoyduq. Bu gün isə yeni çərşənbəsidir. İl artıq bizə baharın isti nəfəsini gətirib. Gürəş şəhər sakinlərinin Yıl Çərşənbəsi haqqında nə bilir? Bildiyimiz kimi Yıl Çərşənbəsidir sabah. Yıl Çərşənbəsi necə qeyd olunmalıdır? Yıl Çərşənbəsi köhnə adətlərdən çərşənbə kimi yüksək səviyyədə qəbul olunur. Bizim ata-babalarımızdan belə qalıb. Yıl Çərşənbəsi çərşənbə günü bər küləyəəsən günlər olur. Onda da bir o çərşənbəni çox hörmətlə, həqiqətən qəbul edəmişik, keçirmişik. Məndə bu gün başqa yoldaşlar kimi, başqa vətəndaşlar kimi bütün yerşərfətli mülahətlə ailəmizin, bütün dillərin, rayonumuzun, respublikamızın bütün əhalisini təbrik edirəm. Onlara xoş gün, xoş salam ayırıram. Allah bayramları mübarək etsin. Yıl çərşənbəsi xanım, bu çərşənbələr ümidlə hamsı çox qədim tarixi var. Bu günkü söhbət də Sadece bize bu qalır ki, o qədim tarixi yaşataraq, davam elətdirək itirməyək. Bu bizim xalqın tarixidir. Bunu yaşatmaq lazımdır. Bunu çoxsa olun ki, siz də bunu yaşadırsınız da. Bu yaşanılması bir adət-ənənədir. Adət-ənənəsini itirən xalq, elə bilincə keçmişini itirir, gələcəyindən də onun bar var. Çoxsa olun ki, bunu yaşadırsınız. Yel çarşənbəsi deyirən həmin o İsa Zərdüşt babalarımızın inanclarındakı həmin o havadır. Yəni ki il dəyişildiksə o su, torpaq, xamıs bunlarda dəyişikliklər baş verir. Bu yel çarşənbəsi də havanın dəyişməsi, havada artıq baharın ətrinin, baharın nəsminin duyulması da havadan yazın hiss olunmasıdır. Bu mənada həqiqətən bu gün Tovuzda da Azərbaycan da Yəni bu e, havanın isinməsi, yazın nəfəsi duyulur. Yel çərşənbəsi necə qeyd edilir? O birisi çərşənbələr kimi, yel çərşənbəsində də məsələn süfrələr açılır, tonqallar qalanır. Həlim gözəl arzular, gözəl niyyətlər olur. Qoxumlar bir-birinə gedir, gəlir. Küsənlər barışır. Yaz gələndə bu yillərə bilərsən, hər tərəf yam-yaşıl rəngə boyanır. Lalə, nərgiz, bənövşəh hər tərəfdə güllər açır, xoş ahəngə boyanır. Gəlişi ilə sevindirir adamı, yazı salamlayır Novruz bayramı. Yaz gələndə inan sevinir hamı, yanaqları al sevinclə boyanır.